Aytazdan başlayalım. Deməli, idmançılar üçün sarı kəmərin birinci texnikası kimi qəbul edilmiş bunu. Saxvaxtlar əldən və işləyəcək peşəkar variant, 20 tenkar, tenkar. Digər xanımlar üçün isə biraz daha qısa variant işləyəcək. Zaxvaq, bu peşəkar variant. Zaxvaq, kontrol. Zaxvaq, kontrol. Bu sizin üçün, yəni kimlər ki idmanlardır. Digərləri üçün. Çox şeylər. İşte atıqlarını takım. Deməli, digərləri üçün işləyəcəyik bu sərətlərlə. Biz peşəkarlar üçün idim mühtəm, qan tekrar bir formada işləyik. Amma sizin üçün asan, qısa var. Deməli, sağ əlimiz keçir üstə, tutur, rəqibi. Niyə tutur? Çünki tutmasam, bu formada tutmağa çalışsam, bu əlini bıraxsa, bizim mənası olmur. Ona görə biz onu tutuq ki, o əlimizi bıraxsa da, bırax görüm, hoca biz tutmuşuq onu. Ona görə biz siğortaları özümüzü zaxvat tuturuq. Deməli, bir, zaxvat, ayaq gedir qabağa. İki, bəyaqlarım işlədiyiniz hərəkətlərdəndir. Verdik qabağa, iki. Və saxlayırıq burada, bir addımdan kifayətlənirik. O bir sərgün peşəkar formada işləmək. Bir addım qabağa, bir, iki. Sol əlimiz gəlir dirsəyə. Düşdü deyik sənin üstünə. Deməli, buradan ola bilər ki, qarşı tərəf ağır, çəkili, güclü, idmançı və s. ola bilər. Təsir etməsin deyə bizə gücü, biz onun zəif nöqtəsindən tutub istifadə etməliyik. Bu da dirsəkdə olan nöqtədir. Dirsəyə doğru basırıq və necə basmalıq? Bəzilər belə uzanır üstünə gedir. Bu deyil. Gücümüz çiyindən gəlməli. Çiyin, qol, əl. Bu tarım itələməli də aşağı. Bu isə saxlayır. Saldıq aşağı və yavaşca qabağa doğru yıxırıq. Yəni, bu ən qısa variantdır sizin üçün. Bundan sonra da dizimizi yapışdırdıq qolun altına, sol dizimizi. Sağ ayaq bu formadadır. Biləkdən tuturam sağ əlimlə, sol əlim çiynini sıxır yerə, sağ ayaq isə gelir başına doğru və yavaşca üzərinə doğru gedirəm. O da ağır istəyirik kimi əlini vurur ki, kifayətdir, sındırma. Yəni, siz də bunu elə bilərsiniz. Yəni, elə məsələ, bir də gördünüz ki, sındırdılar. Ona görə ağır gələn kimi çabalayın formada. İndi bir dənə yavaş-yavaş göstərək. Bir, sizin üçün. İki, üç və kontrol. Bu tərəfdən göstərək. Bir, iki, aşağı doğru, üç və kontrol. Stoykadadır, sola qabaqdadır və biz yalnızca çıxırıq kənara doğru. Xoşbaq sən ki, nakaltına. Gəlir. Bir, çəkdiklər zərbə. Bir, biz indi zal şərəfində əlin içini edirik ki, görsünüz, səhvələtlə tutmamışdım, yumruq eləsəm, qırıla bilərdi, zədələnə bilərdi və s. Ona görə əlin içini edirik ki, bilək ki, bura dəyir zərbə. Normalda bu zərbə olmalıdır, ondan da bəlkə də çıxıcaqdır. Deməli, bir, indi baxaq ki, bu hərəkət necə edir. Stoykadayıq, kənara doğru çıxıram, yəni hücum xəttin qabanda durub bunu bloklamam. Çünki önündəyim, zərbə vura bilər, güləşi keçə bilər və yaxud da başqa bir fənd eləyə bilər, bilmirəm. Yəni, hansı növ idmanla məşğulsa, o idman üstünlüklərində də istifadə eləyə bilər. Onun düz önündə rəqibin dayanmıram. Kənara doğru çıxmalıyam və çıxıram 45 dərəcə. Çıxarkən əlimiz blok edir ki, üzümüzə doğru zərbə gəlib çatmasın. Göstəririk. Və əlimiz olmalıdır bu formada. Sanki düzünə. Belə olanda çünki, mən belə eləsəm, bu əl buradan hop, sürüşüb gələ bilər. Və nəzərə alsaq ki, birdən əldə bıçaq var. Bu əl sürüşüb gələsə, hop, gəlib çata bilər bura. Barmaqlarımızla blok qoysaq, barmaqlar qırıla bilər. Yəni, sındıra bilər barmaqları və buradan da sürüşüb gəlib, yenə hərəfə çata bilər. Ona görə ən yaxşısı bu hissəni, blok, qoymaq lazımdır qabağa. Bu hissə. Buranı yox. Çox adam buranı qoyur. Buranı qoyanda, hop, öz əlimiz zədələnə bilər, çünki damarlar gedir, sərt zərbə ilə yığıla bilər qolunuz. Sümük olan istəyən qolunuz, o bu istəyən qolunuz qabağa gəlir, bir və iki.
Sonra, niye bu birisi elinden zərbə vururuz? Çünki mən sadəcə olaraq belə çəksəm, o bir səli boş qalır, o da mənim burada verir. Ayıqdır həm də. Mən həm onun hərəkətini dayandırıram, həm də ki, fikrin bir saniyəlik dayandırıram. O fikirləşənə kimdə başladı, o zaman texnikanı işləyir. Göstərə bu istiqamətdən. Gəlir, 1 və 2 1 və 2 1 və 2 1 və 2 Deməli, yeni gələn xanımlar işləyəcəklər bu formada. 1 Hər şey qaydasında okey, qayıtlı da var 2 Yəni, burasını vərdiş eləməkdən ötürür. 1 Qayıtlı da var 1 Qayıtlı da var Bizim idmançılar isə işləyəcəklər 1 7 ayaq dalıb, o birisə 2 Ayaq 7 dalıb, o birisə 1 2 1 2 1 2 1 2 1 2 1 2 və s. O bir tərəf orta tempdə işləyəcəklər, sağ sol, sağ sol. Yeni gələnlər isə bir tək sağ əllə hücum və bloklama. 2-3 dəqiqə bunu eləyəndən sonra onu fərzi variantına keçirik. Tamam. Deməli, indi isə bunun yenə idmançılar üçün olan variantı və digərlər üçün olan variantı göstərəcəyik. Deməli, biz işlədik 1 və qarışdır. İndi həmin hərəkəti davam edəcəyik. 1, hop, 2, kontrol. Göstərək bu tərəfdən. Gəldi. 1, 2, kontrol. Göstərək bu tərəfdən. Deməli, 1, 2, 3, idmançılar üçün, 20 tənkan tənkay, kontrol, 1 dəfə, 1, 2, 20 tənkan tənkay, bədən, kontrol, digərlər üçün, 1, Buna qədər gəldik. 2 3 Və birinci hərəkəti öyrəndiyiniz kimi. 4 Və kontrol. 1-dən 1 blok yaxşı dediyiniz. 2 3 4 Və yerə doğru. Tərəfdən 1 2 3 və aşağıya vurur kontrol bir dəfə də risk qanətdən göstərək 1 2 3 və sənə doğru kontrol yaxşı, bu göstərdiyiniz ən sadə variantlardır, yəni biz Bunların daha qəliz olan kontrollarını göstərə bilərik. Yəni, buradan keçirəm. Qoymada başlıq oradan uçun dağlar. Zərbənin digər istiqamətlərini göstərək ata bilərik. Və s. Yəni, çox variant var. Biz ən tez nəyə qabrə bilərsinizsə, ilk məşqdə onu göstərək. Yavaş-yavaş 2 dəqiqə, 3 dəqiqə bunu. İdmançılar üçün və yenə də digərlər üçün olan variantı bir texnikanın. Deməli, sarın altıncısı gəlir. 1, 2, yox, kontrol. Daha baş gəlir. 1, 2, yox, kontrol. Göstərək tərək. Gəlir. 1, 2, yox, kontrol. Getdi. Gəlir. 1, 2, yox, kontrol. Getdi. Deməli, İdmançılar nə işləyir? 1, 2, 3 3 Və yerə Kontrol Göstərək tərəfdən 1, 2, 3 Kontrol Göstərək tərəfdən 1, 2, 3 Kontrol Digərləri Bunun rahat variantını işləyir Sol ayağımız qabaqdadır Rəqib üstündə gəlir Belə dayanıb işləmirəm çünki tələsə Mən sağlıqdan çıxada bilər. Sol ayrım qabaqda da rəqib gələndə üstünə mən də o qədər çəkilirəm ki, məni sağlıqdan çıxada bilməsin. Təsir edilməsin. Gəlib. 1
Ben yalnız dala getmirəm, eyni zamanda zərbə də vurmalıyım ki, onun fikrini yayındıra bilim. Mən burada dayanıb, vursam o da başlayacaq vurmağa və burada uca güləşəcəyim. Ayaq gedir arxaya və zərbə asılır sifətə. Gəlir, 1. Göstər. 1. Göstər. 1. Tez işləyəcəksiniz bunu. Gəldi. 1. 1. Əlimizin içindən də ola bilər. İndi yuxarı kəmərlər zərbə də işləyə bilərlər. Əlimizin içindən 1. Yenə yaxşı işlədiyiniz kimi. 2. 3. Göz əlinə doğru kontrol. Göstərim səhətdən. Sol ayaq qabaqdadır. Rəqib bir adım üstünə gəldiyi üçün çəkdirəm dala. Zərbə. Digər əlimiz burada. Ki qaçmasın. Şimdi mən prosesə belə zərbə vursam, o qopa da bilər əlində. Zərbədən buraxar və kontakt qopdursa, onu texnikə işləyəcəm. Onun gibi özünü sivarka verəm. Daha tutmuşam ki, bax buradan vurdum, nakdan getdi. Özümdə getdi, yapışlayarak. Ən azından bir iki ara gedir. Yəni, əlindən tutun mu, buraxın mu, gördüm ki, üzü gedib buraxacaq. Gördüm ki, yox. Zərbəni vurdum hələ özündə kim idi. İstəyirsən, fərqli bir texnik işləyəcəm. Və salacağım, aşağı doğru kontrol. Deməli, bir, yaxşı gəl. Bir, yavaş, bir, iki, üç, üzərinə doğru, kontrol. Bu dizüstü variantdır. Yeni gələnlər bu variantlar isələ daha tərkəsiz olar. Göstərək bir tərəfdən. Bir, iki, üç və yeni önə doğru. Çünki sizə ilk dəfə də bunu keçdik. Hətta ardısız və yadda qalan olsun deyə belə işləyəcəyiz. Bir anda buradan, sol ayaqda baxdadır. Bir addım atıram dala, zərbəni vururam. Zarfat tutdum, qolunu büktüm və aşağıya doğru. Və kontrol. Bu qədər bəlsin. Kürsə qədər bunu rahat edəcək. Deməli, sarıqdan toplumun şu. Biz bunu öz imançlarımızda işləyirik. 1, 2, 3, 2, denka, denkay və kontrol. Göstərim bu tarafdan. 1, 2, 3, 20 denka, denkay. Göstərim. Zahvat 35. Bir, digər üzvlər. Bir, ayaq keçir arxaya, sol ayaq keçir arxaya. Zərbə vurub, başımı keçirdik bu tərəfə. Çünki zərbəni vurmadan mən burdan keçsəm, diz zərbəsi, yumruq zərbəsi və s. Oturduq stoykaya, ayaq dala və mən keçərkən zərbə vuram ki, oh, fikir yayansın, mənə vura bilməz. Vurdum, keçdim bura, başımı keçirdik bu tərəfə. Sağ əl gəlir türbüləkdən, digər əl gəlir dirsəkdən yenə. Və yenə sizə öyrətdim üslub, qabağaya doğru və kontrol. Demək olar ki, elə qurmuş təkdə olar ki, sonunu belə siz, yəni təqib edir aparmır. Qapşı da. 1, 2, 3, 4, çətin bir şey yoxdur. Hər problem. Üçüncü uşaq versiyası, detski proqram, amma eyni zamanda hər birdə də tətbiq oluna bilir. Zahvat. Arxadan gəlir cibimizə gibi. iPhone 14 Pro Max'ı da götürür. Bütün günü story çəkdiklərdir. Və siz fəndirəməz. Ya maşını açan götürür, ya pul götürür. Hər bir aldı cibimizə gibi. Dövlət qulluqçusu tutsa ola bilsin ki, tapandasını götürmək istəyir. Yəni, nəsə, hop, sıra hazır, gələk, reaksiyonumuz olsun. Deməli, zahvat gəlir. Nice, gəldi. Biz hiss edən kimi ki, burada artıq əl var, toxunuş var. Birinci növbədə yenə otururuq stoykaya və zahvat tutur. Hop, bir. Həm qaça bilməsin, həm də ki, bizim stoykamız olmalıdır ki, o bizi dartıta bilməsin. Biz belə də yansaq, hop, dartdı.
ayaküstü dayanmışam ve ileri de levra yıxada bilirim. Ona göre daha möhkəm tarazlığım olsun diye mən stoyki otururum. Üst bir, ayaklar, bel güclü olur ve mən tabii ki buradan tutmuşamsa artık bilirim ki o arxadadır, düzdür. Yani burada görmem, burada görmem, burada görmem, demeli arxadadır. Sol kolumuzla, dirsəyimizle zərbə vurub arxaya doğru. Ve zərbə vurarken bədənimizi fırlıyor. Biz sadece o kolumuzu belə eləmirik. Belə eləsəm bu sadece toxunuş olacak. Yaxud da ki elə yerine denk gələ bilər ki ağırdır, ama normalde bu zərbə deyil. Zərbə olması için stokiya oturup bədən fırlanmalıdır. Ve biz düzgün şekilde bunu fırlatsaq, ola bilər ki elə buradan da su geçsin. Zərbə dəysin, elə ondan da nakavt olsun, heç bizə ehtiyac yoxdur fənd işləmək. Bir, iki zərbəni vurduq. Və görürsünüz, zal şəraitində əl qoruyur onu. Bilir ki, oradan zərbə gələ bilər. Çöl şəraitində o bilmir. Deyir, qaqa nə var, nə yox. Və çox, ondan da getdi. Bizdə isə sığorta alırıq özümüzü ki, üz gözümüz dağılmasın. Hər bir məşqdən belə gələndə bizə bu məşqdir. Və burada saxlayırıq zərbə. Fırlandıq geri. İrim, denga, denga. Və kontrol. Zaxvat. 1, 2, 3, 4. Y variantı. Nasıl variant? 1. Ayaklar da fırlanır ki, bədənin fırlansın, bədənin gücü nəzərə alınır. Ayaklarım burada kalsın, mən nə qədər istəsəm də ancaq kolun gücü olacaq. Bədənin gücü olması için bu fırlanmalıdır. Bütün bədənə alır. Zərbə fırlandı, 20 tenka. Tenka yerə və burada olduğu kaçıklar var. Digər xanımlar üçün biraz adi variant. Zaxvat 1, ayaq astıq bura 2 və yenə bana dur. Yani siz 20 tənqa tənqa fırlanma edirik. Arxaya önünə doğru atırsa bəs edir. Göstərik. 1, 2, 3 yanındasınız. Bana doğru getdik. Və qonuşu. Bir dəfə. 1, 2, bu da sizin adi bayramınız. Geçik, demir, sağ kəmə birinci texnika. Uşaqlar üçün ve kızlar üçün aktual olan saç yoldur. Zaxvat. Olanlar yoldur, dayım seni. Yaxşı yolda sen de, görsən adını batırırsan. Orada olsun, tutsa da. Unutmaq saç, biraz var da. Demir, belə gördü ama yani, nesi var da, tutma olur. Deməli, hiss elində sonu sözüm var. Deməli, sağ əl, sol əl, mətanətin biləyi, mənim başım. Başımızı sıxırıq aşağıya doğru və biləyindən də özümüzə doğru çəkik. Çəkirik daha. Və bu da detski kontrol. Belə bunu da prov edə bilərsiniz ki, uşaqlar necə işləyirlər, onu da biləyiz. Balaca uşaqlar 13 yaşa qədər bu formada kontrol edirlər. Dizlərlə tuturuq qolu və biləyindən aşağı doğru basırıq. Bir de göstererek. Zaxvat. 1, 2, 3. Yani bunu butterbrot, sandviç, hamburger kimi tutun. Yani bunu lüllə kebab kimi eləmir. Yani bir yukarı bırak. Burada. Aşağıya doğru. Setlik daha var. Buradan olsun. Ayakları koyduk. İkisi de burada. 1. Bileyler. Aşağı doğru çekin. Ve kontrol. Demek burada. Gel. Direm kazanım. Yolası. Demek bu prensiple biz işleyelim. Buradan hansı ağrı verirse biz həmin şeyi burada edelim. Sadece olarak o tutup saçımdan tutuyorum. Ha. Ben bunu bırakıp böyle yerimden ve çöldüğünü tutup olabilirdiğini de kimse özüm eləyir. Tutdu. Və buradan başımızın vasitəsini başımızı işlədərik. Aşağı çəkilib və kontrol edirik. Göstərə bitərsə uzaqlar. Elə yox, o da proqrama daxil idi. O düşünməyik. Seminar desə. Bir. Bura iki. İki. Bu qədər. Bunu işləyək, bundan sonra deməli, cüvaca elementi, zaxva və
Başlayalım. Mustafa. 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 Yaxşı. İşləyəcəyik. 1 2 3 4 Bu hərəkət edəcəyik. Bizə lazım olsa biz bunu təndə də çevirə bilərik. Yerə də çəkə bilərik. Texnik hanfırıya da bilərik və s. Biz sadəcə olaraq yayılmanı işləyirik. Bu həm də nəinki əldə yumruq zərbəsindən ola bilir. Yumruq zərbəsi gəlir, keçdi, heç, kontrol, zərbə 5 dəfə. 1, 2, 3, 4. Bir də yavaş var. Ayağımız gedir qabağa. 1, 2, 3, 4. 1, 2, 3, 4. Və əllər dəyişərək. Birinci sağ əl tutur, sonra sol əl gəlir. Sol gələndə sağ bıraxır. Tutdu. Sağ tutdusa sol bıraxır. Sol tutdusa sağ bıraxır. Və gəldi. Yəni növbə ilə dəyişirlər. Deməli, sağ, sol. Sağ, sol. Sağ. Göstərək bir tərəfdən. Mən başıma gəlmək, tamam mı? Sağ, sol. Sağ, sol. Və sağ. Oldu. Probably 2 seconds.